Hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq mərkəzdə. 28-ci məhəllədə 4 mərtəbəli binanın da 4-cü mərtəbəsində belə bir mənzilimiz çıxıb satışa. 48 kvadrat metrdir, 2 otağa düzəlmədir, tam yaşayışlı binadır. Mansarddır, onu da qeyd eləyək. Yəni qazı, suyu, işığı da çəkilibdir, sayğaclar quraşdırılıbdır. Yəni ki, tam yaşayışlı binadır. Burada hətta bizdə 58, 74, 72 kvadratlarımız da var. O böyük kvadratlarda qəşəng endirimdə olacaq. Öncəki videoda var 74 kvadratı qoyulub 70 min manata, yəni endirim olub. Amma bu birislər kvadratı 40, 48 kvadrat 48 mindən çıxıb satışa. Gəlin baxın, kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Əlaqə nömrəsi də profildədir. Zəng eləyirsiniz, gəlirsiniz, baxırsınız. Satışda başqa da mənzillərimiz var. Sayğacı da göstərirəm sizə. Bax gördünüz, belə bir balaca xudmani balkonu da var. Xırdalanda kimin evi varsa, satmaq istəyirsə tez bir zamanda bizlə əlaqə saxlasın. Hələlik.